sən bəyəm bu dəqiqə sahib olduğun hər şeyə layiqsənmi ki, səndən qarşına çıxıb nəsə istəyən adamın ona layiq olub-olmadığını sorğuluyursan. Hər cür bəhanələr orada yadına düşür. O oldu, bu oldu, buna verməliyəm, buna verməliyəm. Bilirsən ki, var da, yəni 50 manat heç nə eləməyəcək. Amma o anda bir tərəfdən də fikirləşsən ki, Allah ona nəsib eləmir əslində. Axirətdən qabaq vaxt gələcək, insanlar sədaqə zəkat verə biləcək yer tapa bilməyəcəklər. Kimsə məsələn sənin qarşına bir fürsət çıxıbsa və ya da sənə müraciət edibsə ki, yardım üçün, sən onu təşəkkür eləməlisən ki, o məhz səni seçib ki, sənə bir xeyir əməl eləmək fürsəti yaradır. Zəkat gələcək bir hala gələndə xərcləyir. Müvəffəq olmur, verməmək üçün. Fakt çıxıb qabağına bir dənə söz var, deyir, pulun azalıbsa sədaqə ver. Bir pul səni Allaha yaxınlaşdırırsa, bu nemətdir. Allahdan uzaqlaşsa, bu bir bəladır. Sənin verdiyin sədaqə səni azaltmaz. Səni azaldan sənin xəsisliyindir. Və İmam Əş-Şafi rəhməhullah deyir ki, verdiyim zaman varlanıram, saxladığım zaman isə yoxsullaşıram.